Sentyabrın 16-sında Milli Məclisin Müdafiə Təhlükəsizliyi və Korrupsiya ilə Mübarizə Komitəsinin iclası keçiriləcək. Publiki az xəbər verir ki, toplantının gündəliyinə 7 məsələ daxil edilib. Bunlar aşağıdakılardır. 1. Müdafiə Təhlükəsizliyi və Korrupsiya ilə Mübarizə Komitəsinin Milli Məclisin 2022-nin yaz sessiyası dövründə gördüyü işlər barədə hesabatı. 2. Müdafiə Təhlükəsizliyi və Korrupsiya ilə Mübarizə Komitəsinin Milli Məclisin 2022-ci ilin payız sessiyası üçün nəzərdə tutulan iş planı haqqında. 3. Hərbi qulluqçuların dövlət icbari şəxsi sığortası haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikası qanununun layihəsi. 4. Azərbaycan Respublikasının 1997-ci il 3 oktyabr tarixli 377 nömrəli qanunu ilə təsdiq edilmiş hərbi xidmət keçmə haqqında əsasnamədə dəyişiklik edilməsi barədə Azərbaycan Respublikası qanununun layihəsi. 5. Hərbi vəzifə və hərbi xidmət haqqında Azərbaycan Respublikasının qanununda dəyişiklik edilməsi barədə Azərbaycan Respublikası qanununun layihəsi. 6. Azərbaycan Respublikasının 1995-ci il 10 yanvar tarixli 947 nömrəli qanunu ilə təsdiq edilmiş hərbi qulluqçuların dövlətə vurduqları ziyana görə maddi məsuliyyəti haqqında əsasnamədə dəyişiklik edilməsi barədə Azərbaycan Respublikası qanununun layihəsi. 7. Azərbaycan Respublikası hökuməti ilə Özbəkistan Respublikası hökuməti arasında hərbi texniki əməkdaşlıq haqqında sazişin təsdiq edilməsi barədə Azərbaycan Respublikası qanununun layihəsi.